Sumqayıtda Yeni Corat qəsəbəsinin sakinləri etiraz aksiyası keçirib. Onlar evlərinin yanında hansısa böyük obyektin tikilməsinə narazıçılıqlarını bildiriblər. Deyilənə görə, hansısa məmur tərəfindən tikilən bu obyekt sakinlərin evlərinə və hasarlarına ciddi ziyan vurub. Aksiya zamanı polislər hadisə yerinə gəliblər. Tikinti şirkətinin rəhbərliyi də hadisə yerində iştirak edərək sakinlərin şikayətlərini dinləyiblər. Səsdən səhərədən yatmıyır. Qır. Problem odur ki, ay oğlu, iki evin arasında olarmı? Onun səsinə, köyünə, maşınlarına, uşaqlarımız saat 7-də sonra yatmır. Yatmır, bir de mən bax, körpədir. 7-də ucaq ağzım, boyanım. İndi sabah... Yoxa, sabah dükan oldu bura, nətər olacaq? 20 marka, 30 marka, üçün də restoran edir. Amma sizə anlatır ki, ev tikir. Mən anlatmış ki, ev tikir. Belə olmaz axı, şadlıq evi, restoran şadlıq evi. Hə. Olmaz axı. Hələ asarımın bir tərəfi sansım çökmüşdü ki, biz divar dibinə ev vururam, yerim biraz geniş olur. Mənim evimi də dağıdım orada. Arxa qonşu deyil. Sizin eviniz dağılıb, fiziki zədə var. Zədə var, bəli. Hə. Göstərə bilərsiniz mənə? Nə qədər orada panelimi dağıdım, nə qədər orada dikimi dağıdım, gəlib düzəltməyir. Deməli, burada obyekt dikilir, işdiyimizdə gələn restoran olacaq, şadlıq evi olacaq. Bütün qonşular hamısını narahat edəcək. Səs-küyə səbəb o. İndidəndən qonşuların hasarı ilə bir metrə arası yoxdur. Qonşunun hasarı da oca dağılır orada. Hə, valla. O biri qonşunun da zədəliyiblər hasarını orada dağıdırlar. Ona da təklif edirlər ki... Görsən, ətraf hamısı ağaylar. Bu yeri tikilməsin. Bu yerin indi fundamenti gör haracan gəlir. O deməkdir ki, buracan tikili olacaq. Buraları da marojna aparatıza düzəcəklər. Yola 2 metrə yol var. O da xitri-xitri, türkü-türkü göstərmişlər. Gəldilər buranın üstünü, əvvəlini sökməmişlər. Arxadan dikdilər, biraz qaldırandan sonra söküldülər. Şimdi qabağı söküldülər. Yəni gizlin yarısı qalmış. Şirə-şirə dikirlər. Elə eləyirlər ki, yəni belə oynadı ki, bir dənə işləri alınsın, biznesləri alınsın, burada alver eləsinlər, pul qazansınlar. Yəni tikin burada bir dənə uşaq bağçası, tikin heç kimi etiraz eləməz. Tikin necə deyim, bir xeyriyyə iş üçün, bir məqsədli bir şey, xalq üçün bir şey tikin. Hər şey həddi udurdu. Sivitdə burada görmüşsən, mağazin tikirlər. Mağazin deyil. Supermarket tikir, cəmatın həyəti görsən. Olmaz, Azərbaycan. İki evin arasında. Azərbaycanlıyıq, olmaz. Siz də deyil, şahat. Olmaz, hamısı həyətdə durdur. İlim dəyişir, havaları sizi keçir, olmaz, hamısı həyətdə nəfəs almaq istəyir. Oradan da həyət sizi görsən, belə şeylər olmaz. Evlərə yaxındırdır, bir metr ya var arası ya yox. Evlərə ziyan yiyir. Qəzalı vəziyyətdə salıb. Yüzlərcə maşın gəlir, verir daldala, yükləyir, aparır. Uşaqlar zətdən çıxıb qapıda oynaya bilməyəcək. Marketi kim izazə verib tikilişinə? Səlahiyyətli qurum kimdir? Kimsə verib, yəqin ki, kimsə yıllardan verib. Bilmirsə kim verib? Görək kimdə bu adamda, gəlir belə şey haqqlar verir. Bütün bana qadınlar yığılıb bura, kişilər yığılıb. Hamısı burada yaşayanlardır. Hamısı yaşayanlardır. Avastralya yazada oxşuyur, belə tikir, restoran kimi tikir. Ev elə tikir. Yəni bu yarım çıx da qabağı özünü qazılıb. Sən kes bir dənə içərli. Kes bir dənə içərli. Bu təkcilə, bu ev proyektidir də bu. Burada da bu ağacların kötüklərlə bax kəsib doğrayıb çevirlər. Meşə idi ya bura, meşə. Yaşıllıq idi. Yəni biz görürük də həyət evinə bax. Bu bura evlərdə nətər ağaclar var. Bax arxanı görürsüz. Bura da hel olub. Vaxtıkən hel olub kəsib doğrayıb şey tikirlər burada. Obyekt tikirlər. Mağazın üstü restoran tikirlər. Nə vaxtdan başlayıb bunun tikilişi? Orada. Dedi ona bax qazalı zikir verdilər. Nə vaxtdan tikilişi başlayıb buranın? Var, xeyli ki var. Qonşulara təklif eləyir ki, satın həyətiniz. Nə qədər təklif eləyib, nə qədər pul təklif eləyib? Bu qonşuya təklif eləyir, bu qonşuya təklif eləyir ki, deyir, kim satır, mən alıram. Pulun satmasaladır, məcbur eləyir. Pulun var, bu kəndi sökməli. Kiminlə hədələyib, hansısa bir məmurla adı ilə hədələyib. O deyir, onsa satacaqsınız, deyir. İndi mən deyirəm sizə, sonra siz mənə yalvaracaqsınız. Bunun deyənin adı nədir?
tanımırıq da, adam göndərir, gecə ki olur, bir görürsən gəlirlər qapıya, satmıyorsunuz. Və fəhlələr deyib cümlər, siz hələ satmıyorsunuz. Arxa qonşuya deyiblər, o qonşuya, bizə, yəni daha... Yola kəsmədən hələ, qonşuda çıxalım. Hamısını, çatana deyir ki, satın, satın. Durmuşam gecə saat 11-dən, nə ki, bala kimsən? Deyə gəlmişəm ki, evi satırsınız. Bəgəsənə demişik, ev satırsan, sən kimsən? Bir az danışıqdan sonra yenə deyir mənə ki, satmıyırsınız. Yəni dəfələrlə. Məcbur eləyəcəm, evdə satıb iş satacağım. Məcbur eləyəcəm. İndi mən deyir, sizə deyirəm, amma deyir, gələcəyini siz yalvaracaq. Belə olmaz. Yəni, dəyməzini evimizi verib gedəcəksiniz. Özüm də Allah bu saatdə kimsə heç kim gəlməyəcək. O da o mənədə deyir ki, bezdirəcəksiniz, məcbur olub verib gedəcəksiniz. Başqa mənası yoxdur. Bir dənə. Bəzə ustaları öyrətiblər, nə isə qardaş, biri mahnı oxuyur, biri şortiklə, biri mayka ilə çölə çıxıbdır. Deyirəm, ha qardaş, belə olmaz axı. Bununla bağlı hüquq mühafizə orqanlarına yazılı yaxud şifahi hər hansısa bir qaydada şikayətinizi bildirmişsiniz ki, ictimai asayiş pozurlar. Sizə nə deyiblər? Ərizələr də yazmış, ərizələrin cavabı da gəlmişdi bizə. Gəlirsən öz işlərinin oluna, bax, günənə kimi, bugün amma yoxdurlar. Oldu anladım. Bugün yoxdurlar. Hər halda icazə veriblər ki, bu boyda tikilir, bu icazə olmasa bu boyda tikilməz. Bu boyda tikilməyə olmaz. Əlbəttə. Bir pul vermişəm deyir. Sən pulu kimə vermişsin? Sizə gəlib deyir ki, nədir? Mən ev dikirəm burada. Bəs icra hakimiyyətindən icazəmiz olmalıdır ki, icra hakimiyyəti bizə ev dikməyə icazə versin. Qardaş, icra hakimiyyətinin xəbəri yoxdur. Bir belə ev nədir? Burada evlər tikilir. Hansı biri bizdən gəlib nədir? Evin kupçasını, pasportu istəyib və yaxud da qol alıb ki, qol çəkməliyik ki, bu ev dikilsin. Yavnu bizi ilə icra hakimiyyətinin arasına girir. Devlətin arasına girir. Biz burada bir gün qol çəkək, sabah deyək ki, nədir icra hakimiyyəti göndərmişdir. Bu belə çıxır da. Yox, bizi avladır. İcra hakimiyyətinin xəbəri yoxdur. Ola bilməz ki, o bilsin icazə versin. Ki nədir bunu prezidentimizin bundan məlumatı yoxdur. Müvafiq orqanların bundan məlumatı yoxdur. Çatmıyor. Yəni istədiyi yerə gedir çatdı. İcra hakimiyyətindən bundan məlumatı yoxdur. Ev adı ilə gəlib burada fikirlər, şey deyirlər. Millətin nədir? Belə ev olar, bütün ağaclara kəsib doğrayıb. Bütün həyət fundamentdir. Bütün həyət başdan başa fundament qazıyır. Gəliblər, diyanmışıq, çağırıblar, nədir? Deyir, əqədir, şeyliyim, deyir, kəsib adamsan, dağıl pulu get, başqa yerdə alırsan. Gel, ev Kasıb adamı olmaq üçün yəni tapdalıyır, görürsünüz. Olanı bəyəm tapdalıyır, mən dövüşəm. Sözümü ilə özləyəm. Bunlar gəm krizdən rahatsız bir kasıb tapdalıyır. Mən kasıb, mən tapdalıyır. Bunlar nevə adar edirlər. Qardaş, deyirəm ki, kişi dayandırmış, mən kimsə mənzilinə daxil olabilir. Sənədimi göstərə bilər polis nəsəsin. Xahiş edirəm. Biraz dayanır, gələ gəlir başlayır. Deyib bunları, sənətləri qoyaq. Bu evdə mən 11 dənə saldat yola çarmışam. Buyurlar da sənədlərin olmaz. Onun kopyasını sənədləri ödəyirsən. Kopyasını ödəyirsən. Kopyasını ödəyirsən səndən. Bunu sindirib məndən mi aparsan artık? Maşını... Tamam. Kanal 13. Canım kaptan, zəhmət deyilsə, burada yaranmış situasiyanı izah edə bilərsiniz. Başqa işləri qaqaq, başqa işləri qaqaq. Okey. Bəli. Cəmaat qulağa sir. İşləyəm, mən deyirəm ki, başqa işlə əlaqədər gəlmişəm. Aha, gözlə. Bu şəkin baxır, orada bir nəfər gəlib özünü polisə məkdir. Gəl, bura söz deyirəm sənə. Bəli. Bura gəl, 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 bura gə